Çok hörmətli məclis üzvləri, əzizim Miraslan, sənin taleyin və tərcüməyə halın üçün unudulmaz və müqəddəs tarix olan bu günlə bağlı səni, sənin sevdiklərini, səni sevənləri, sənin əzizlərini ürəkdən təbrik edirəm. Oğul balamız, qız balamız, bu şirin həyatda şirin yaşayın. Bu gödək ömrü uzatmağı bacarın. Can deyin, can eşidin. Sevin, sevilin. Ucalın, qocalın. Yaşayın, yaradın. Mənim qız balam, mənim Miraslan qardaşım sana qızıl qolbağ, qızıl üzük, qızıl taxt, qızıl bilərzik, hər şey verə bilər. Amma qızıl baxtı Allah verir. Qoy Allah sana qızıl baxt versin. Xoşbaxt ol, gözəl yaşa. Kəsədən belə deyirəm. Dərmanınız işləsin. Dəniniz ünsün. Xamırınız yoğrulsun. Kündəniz yapılsın. Təndiriniz qızsın, çörəyiniz pişsin, surfanız açılsın, qonaqlarınız gəlsin və o gələn qonaqlar o halallıqla açılmış surfada əl açsınlar göylərə, halal surfada halal dualar eləsinlər və onu Allah eşitsin. Sevmək, sevilmək, Amerika kəşf eləmək lazım deyil. Xoşbəxt olmağın canı bircə şeydədir. Sevmək, sevilmək. Bunlar gəlişi gözəl söz demək deyil. Yumşaqlıqdır, həlimlikdir, həssaslıqdır, köyrəklikdir, incəlikdir, abırdır, həyadır, ismətdir, ləyaqətdir, dildən qabaq baxışların bir-birini başa düşməsidir. Xoşbəxtlik budur. Kişi deyir çərşənbə günündə çeşmə başında. Arvad deyəndə ki, səs yayılır hər mahala suraya alınmayacaq, məsələ alınmaz. Amma kişi deyəndə çərşənbə günündə çeşmə başında, arvad deyəndə dalından gözüm bir ala göz xanıma düşdü, bəh bəh, burada söz tutdu, burada gözəllik yarandı. Xalqımızın adətinə, ənənəsinə, surfasına, mədəniyyətinə, keçmişinə layiq olan gözəl bir gələcək yaradın. Allah sizə böyük bir gələcək nəsib eləsin. Bu toyların məntiqi nəticəsi o böyük gələcək o deməkdir ki, bugün sizin çiyninizə borç qoyuruq. Siz bizə gözəl oğullar verməlisiniz. Gözəl evlatlar bəxş eləməlisiniz. Təkcə evinizi, ailənizi yox, xalqımızı, millətimizi, dövlətimizi, dövlətçiliyimizi xoşbəxt eləmək üçün siz böyük işlər görməlisiniz. Ulus anarı size yar olsun, sevin, sevilin, yaşayın. Bu güzel hayattan lezzet alın. Yüzü yaşamağa amanımız yok, yüzden o tarafa cumanımız yok. Ömür çok kısadır. Bu kısa ömrü mənalı yaşamak için Allah size yar olsun. Tanrı size yar olsun. Göz aydınlığı veririm kardeşime. Ben deyirəm bu biraz kasatlık dövrüdür, çok lazım deyik. Miraslan, 7 oğul bir kız bəsdi. Allah xeyir versin. Allah səsimi eşitsin, inşallah elə də olacaq. Eşk olsun sizə, eşk olsun mübarək məclisə. Amma onu deyim ki, Adil müəllimlə də orada pısırlaşdıq. Ay azalım oğlu, bu zurna çalanı hardan tapırsan? Halal olsun, bu ayrı zurnadır. Adamın bir başa iliyinə vurur.